Gördüyünüz kimi canlı yayımızı vururlar və canlı yayımıza məhdudiyyət maneçilik yaradırlar. Məsələ burasındadır ki, bizim səhifəmizdə İran İslam Respublikasının atributu olmadığı bir halda bizə irad bildirdilər ki, siz İran İslam Respublikasının Fars Molla rejiminin təbliğatına məşğul olursunuz. Və biz buna da məsələ aydınlıq gətirdi ki, biz hal-hazırdakı duruma uyğun olaraq, real vəziyyət olaraq biz bir mesajımız da ondan ibarətdir ki, hal-hazırdakı Güney Azərbaycan torpaqları, tarixi Azərbaycan torpaqları, Araz çayının cənubu İran Fars Molla rejiminin əsarətindədir, işğalı altındadır və 1925-ci ildən işğal altındadır. Və biz bununla əslində insanlara mesaj veririk ki, tarixi unutqanlıq ola bilər, amma həqiqətdir ki, bu gün Güney Azərbaycanla bağlı hadisələr İran İslam Respublikasının tərkibində baş verir. Və bir şey də deyim ki, dostlar, orada İran İslam Respublikasının ali dini lideri Ayətullah Xameyninin doğum günü ilə bağlı bir müraciətini biz paylaşdıq və bu barədə bizə iradlar bildirdilər. Hələ üstəlik də İran İslam Respublikasının Azərbaycandakı cəsus şəbəkəsi Azərbaycanın Gəncə bölgəsində icra hakimiyyətinin başçısına qarşı, yəni cənab prezidentimiz tərəfindən təyin olunan Elmar Vəliyevə qarşı və Gəncə şəhəri üzrə Daxili İşlər Nazirliyinin polis əməkdaşı qətlə yetirilmişdi. Bu hadisəni törətmişdi və biz bununla bağlı olaraq bu videoları da paylaşmışdıq. Bildiyiniz kimi İran İslam Respublikasının Azərbaycandakı cəsus şəbəkəsi olan, xüsusi xidmət orqanlarından biri olan Müsəlman Birliyi Hərəkatının bir çox üzvləri, hətta deməli, hətta bu cəsus şəbəkəsi Azərbaycanın Respublikasının Milli Məclisinin millət vəkili Fazil Mustafaya qarşı da sui-qəsdə iştirak etmişdi. Və bu barədə də biz videoları paylaşdıq bu səhifədə, Güney Azərbaycan Respublikası səhifəsində. Əslində bizim gələcəkdə Güney Azərbaycan Respublikası qurulacaqsa, biz bununla gələcəkdə bir xüsusi xidmət orqanları funksiyasını yerinə yetirmiş olduq. Digər tərəfdən, əslində biz gələcəkdə Güney Azərbaycan Respublikasını demokratik əsaslarla, çox partiyalı, iqtidar və müxalifətlə birgə, yəni bir tərəfdən İran maraqlarına, İran Fars Molla rejiminin maraqlarına xidmət edən bir müxalifət və Azərbaycan Respublikasının dövlət maraqlarına xidmət eləyən hakim bir iqtidar kimi təsəvvür edirik və bu mənada biz Güney Azərbaycanın bir demokratik təcrübəsini bu səhifə vasitəsilə paylaşırıq və bunu təbliğ edirik, təlqin edirik. Dünyanın istənilən demokratik ölkəsində bu cür olur və iqtidar tərəfi müxalifətlə hüquqi və siyasi mübarizə aparır və çalışır ki, hakimiyyətdə qala bilsin. Və bu baxımdan bizim səhifəmizə bu iradları səsləndirənlər ən azından tutarlı və arqumentli, əsaslandırılmış şəkildə tənqidlərini bildirsələr, bu daha effektiv və daha məhsuldar olar. Bir sözlə, bizim fəaliyyətimiz sırf olaraq dünya dəyərlərinə, beynəlxalq hüquq normalarına əsaslandığı üçün bu səhifəmizə hələ ki dövlət orqanlarımızdan hər hansı bir şikayət də gəlməyib. Hətta bizə Azərbaycan Respublikası Prezidenti səhifəsindən bağlı Dövlət Təhlükəsizlik Xidmətinə çağırılmışdıq və bizə hətta bu səhifənin adını Azərbaycan Respublikası Prezidenti yox, Prezidentə Dəstək adlandırılmasını təlqin etmişdilər, tövsiyə etmişdilər. Lakin hətta bu səhifəni silməyə cəhd elədilər və bu silinmə prosesi mümkünləşmədi. Çünki orada bir müəyyən vaxt yazıldı ki, 14 gün müddətində bu səhifə silinə bilər.
Və biz 14 gündən sonra bu səhifənin silinməsinin qarşısını aldıq. Əslində, Azərbaycan Respublikası Prezidenti səhifəsinin məqsədi ölkə prezidentinin fəaliyyətini işıqlandırmaq, yaymaq və ümumiyyətlə ölkəmizə rəhbərlik etmiş bütün prezidentlərini fəaliyyətini də təlqin etməkdir. Yeri gəlmişkən bizim bir neçə səhifəmizdən əlavə yeni yaranan səhifələrimiz də var. Məsələn, Şirvanşahlar Dövləti adlı səhifə var ki, bu səhifə də yeni yarandı və bu da Milli Fədalı Hərəkatının təşəbbüsü ilə yaranıb. Ümumilikdə götürsək, fəaliyyətimiz və izləyici sayına görə günü-gündən artmağa doğru gedir. Və bir şey deyim ki, dostlar, Siyasi Menecment İnstitutu ilə bağlı və Türk Bilici Platformu ilə bağlı müəyyən onların xarici ölkələrlə əlaqələrini, xarici maraqlara və xarici xüsusi xidmət orqanları ilə maraqlarını biz üzə çıxarmış olduq və onların maskalarını cırmış olduq. Bunu xüsusi qeyd etmək istəyirəm ki, ümumiyyətlə, auditoriyanı mikrofonlarını bağlamaq və onların sözünü kəsmək və onlara söz azadlığını tanımamaq ən böyük mənada hörmətsizlikdir və ümumiyyətlə əxlaqsızlıqdır. Və bir neçə dəfə biz müxtəlif WhatsApp qruplarında biz təlimlərə qoşularaq müəyyən fikirlərimizi səsləndirmə imkanlarımız olub və müxtəlif sosial, siyasi, psixoloji mövzular səviyyəsində məsələlərə münasibət bildirmişik. Səhifəmizlə bağlı hələ ki çox sayda insanlar izləyirlər, paylaşırlar və maraqla izləyirlər. Bizim üzərimizə böyük mənada məsuliyyət üzərimizdədir. Çünki biz videoları hazırlayarkən həm bunun dramaturji tərəfini, həm süjet xəttini, həm burada bir psixoloji və emosional tərəflərini nəzərə alaraq paylaşırıq. Və bir şey deyim ki, dostlar, biz bəzi hallarda həm bunun media tərəfini, həm bunun publisistik tərəfini, həm bunun bədii, poetik tərəflərini də nəzərə alırıq. Və bəzi hallarda hətta rəy bölümlərində də fikir verirsinizsə, müxtəlif televiziya tamaşaları ilə, müxtəlif filmlərin çəkilən aktyorların və rejissorların adları da yazılır bəzi hallarda. Hətta buna müsbət şəkildə yanaşanlar da olur. Amma bir tövlükdə onu götürsək, bizim fəaliyyətimiz hələ ki insanlar tərəfindən müxtəlif formalarda rəngarəng və fərqli bir münasibət göstərilir və bu təbii bir haldır. İnsanların xarakteri, insanların dünya görüşü, insanların belə deyək də baxışları fərqlidir və bu təbii ki zənginlikdir. Hər bir insanın monoton və eyni düşüncədə olması mümkün deyil. Bəzi hallarda hətta fikir vermişsinizsə, iqtidar yönümlü tərəflər daha çox bizə Azad Kif səhifəsində qınayırlar ki, niyə siz burada prezidentimizin və ailəsini təhqir edirlər, siz niyə görə bunu videoları paylaşırsınız? Və biz də yazırıq ki, Azərbaycan Respublikasının konstitusiyası var və konstitusiyaya görə hər bir kəsin ifadə və söz azadlığı var və biz burada dövlət orqanı və yaxud da dövlət qurumunun rəsmi mətbuat xidməti deyilik. Ona görə də biz hər hansı bir şəkildə bu səhifədə məqsədimiz prezident və ailəsinin fəaliyyətini işıqlandırmaq deyil. Biz daha çox onu seçən, onu dəstəkləyən və onun məsuliyyətini üzərinə götürən vətəndaşların, xalqın belə deyək də münasibətini yaymaqdır. Və bəzi hallarda bunu hətta bildirirlər ki, bəzi tərəflər də bildirirlər ki, siz nəyə görə burada bizim göndərdiyimiz videoları niyə paylaşmırsınız, niyə bizim
Niyə bu məsələləri yaymırsınız? Biz də qeyd edirik ki, biz tərəfli və yaxud da sifariş ilə fəaliyyət göstərən media deyilik və bizim məqsədimiz də o deyil. Bizim məqsədimiz 1875-ci ildə yaradılan Azərbaycan mətbuatını fəaliyyətini həm maariflənmək və məlumatlandırmaq və o cümlədən təbii ki, yaymaq funksiyasını, təbliğat funksiyasını yerinə yetirməkdir. Yəni mətbuatın əsas funksiyaları budur və biz bir mənalı şəkildə mətbuat haqqında qanun, Media İnkişaf Agentliyinin və Mətbuat Şurasının nizamnaməsinə uyğun şəkildə fəaliyyət göstərməkdir. Və ona görə də bizim məqsədimiz, biz yenə də deyirik, bizim həmin o səhifələrdə prezident və ailəsinin bağlı kimlərsə təhqirlər edirlərsə, kimlərsə təhqir edirlərsə, o özünün vicdanına, onun vicdanıdır və onun vicdanına bağlanır və burada bizim heç bir məsuliyyətimiz yoxdur. Bizim sadəcə məsuliyyətimiz ondan ibarətdir ki, biz həmin o başlıqlarda prezident və ailəsinin hüquqlarını müdafiə eləmək, çünki biz də onun seçicisi və ona səs vermiş, onu prezident seçmiş bir vətəndaşlarıq və xalqıq və əlbəttə ki, onun hüquqlarını və azadlıqlarını müdafiə eləmək və hüquqlarını qorumaq bizim vətəndaşların borcudur. Ona görə də dostlar, biz nəyi necə etmək istədiyimizi insanlara təbii şəkildə, səmimi şəkildə açıqlayırıq və bəzi hallarda görürük ki, bəzən hətta bizim rəsmi admin olduğumuz prezidentimizə aid səhifədə müxtəlif müraciətlər gəlir, məktublar gəlir və görürük ki, xeyli sayda orfoqrafik qaydalar pozulur və bir dəfə hətta bizə irad da bildirdilər ki, siz prezidentə ünvanlanan müraciəti niyə prezidentin administrasiyasına ünvanlanmırsınız? Deyirik ki, siz bu müraciəti prezident administrasiyasının rəsmi e-mail adresinə göndərə bilərsiniz və qəbul şöbəsi var. Qəbul şöbəsinə yazıla bilərsiniz və müəyyən dərəcədə siz birbaşa prezidentlə, prezidentin qəbuluna yazılıb prezidentlə görüşmək imkanlarınız ola bilər. Çünki prezident hər bir vətəndaşa açıqdır və müəyyən hüquqi prosedur qaydaları var, bürokratik qaydalar var ki, bu qaydalar gözlənilməlidir. Ona görə də bəzi hallarda vətəndaşlarımız bunları bilmədikləri üçün belə hüquqi problemlərlə qarşılaşırlar. Bütövlükdə götürsək, fəaliyyətimizdə hər hansı bir dövlət orqanlarımız bizə nəinki narazılıq edirlər, əksinə dövlət orqanlarımız bizə köməklik edirlər. Və yeri gəlmişəm, bir dəfə mən dünən profilinə bir, deməli, Hollandiyada yaşayan bir soydaşımız, Turan adlı, bir xatirə şəkli çəkən bir vətəndaş, yəni bir soydaşımız dostluq göndərmişdi və həmin insana biz əlaqə saxlamağa çalışdıq, səs göndərdik ki, biz dövlət orqanlarımıza sızan Rusiya xüsusi xidmət orqanlarının əməkdaşlarının adlarını çəkən və onların belə deyək, fəaliyyətindən narazı olan və bu narazılığına görə ölkəni tərk eləyən Tural Sadıqlı ilə sizin xatirə şəkliniz var. Yəqin ki, düşündük ki, siz bizimlə səmimi davranıb bu məsələlərə fikirlərinizi bizimlə birgə telefon danışığı vasitəsilə bildirəcəksiniz. Amma gördük ki, həqiqətən bu insanlar rəsmi etik qaydalarla danışan və dövlətin maraqlarından çıxış eləyən bir insanlardan qaçırlar və ümumiyyətlə bunlar qeyri-etik davranışlar, qeyri-etik danışıqlar o qədər öyrəşiblər ki, hətta bunlar xaricdə yaşamalarına baxmayaraq, demokratik ölkədə yaşamağına baxmayaraq, onlar qorxu içindədirlər və qorxu ilə yaşayırlar. Çünki onlar birbaşa Rusiya xüsusi xidmət orqanlarından direktivlər alırlar. Putin'den direktivlər alırlar və ona görə də bizim bu fikirlərimizdə qıcıqlanırlar. Çünki demokratiyanın bir dənə üstün cəhəti ondadır ki, sən həqiqəti olduğu kimi obyektiv deyə bilirsən. Və
əslində dövlətin maraqlarından çıxış edirsən. Vətənin maraqlarına, xalqın maraqlarından çıxış edirsən. Əslində demokratiya budur. Amma bunların təlqin elədiyi demokratiya xaos, anarxiya və terrorçuluq üzərindən bir demokratiya anlayışını yaradırlar və bu süni demokratiya yaranır. Ona görə də dostlar, prezident və ailəsini təhqir eləmək və dövlət orqanlarının rəsmilərini təhqir eləmək həm acizlikdir, həm tərbiyəsizlikdir, həm mənəviyyatsızlıqdır, həm əxlaqsızlıqdır, həm də vətənə xəyanət etməkdir. O baxımdan nəzərə alsaq ki, siz dövlət orqanlarının rəsmilərini təhqir elədikcə, dövlət başçısını təhqir elədikcə siz o orqanı da təhqir edirsiniz. O qurumu da təhqir edirsiniz. Çünki o orqanın, o quruma təmsilçisidir, elçisidir və ona görə də biz bunları nəzərə almaq lazımdır. Dünyanın heç bir demokratik ölkəsində dövlət başçısı təhqir olunmur, dövlət nümayəndələri, dövlət qurumlarının nümayəndələri təhqir olunmur. Əksinə, diyaloqlar qurulur, ünsiyyət qurulur və bu ünsiyyət vasitəsilə, bu diyaloq vasitəsilə demokratiyanın ən böyük üstünlükləri yaranır. Bu gün demokratik ölkələrdə nazirlər parlament qarşısında hesabat verir, millət vəkillərinin qarşısında hesabat verir və o cümlədən prezident parlament qarşısında and içir və o cümlədən hesabat verir. Və bu təcrübə niyə də Azərbaycanda olmaz? Niyə də olmuyor? Və təbii ki, bu təcrübələri bilməyən, bu münasibətləri bilməyən, bəzən xaricdə yaşayan, demokratik ölkələrdə yaşayan insanlar bunu deməkdən çəkinirlər ya da ki, bunu desələr, hesab edirlər ki, bu hökumətə işləməkdir. Dostlar, üçrəngli bayrağın altında işləmək, üçrəngli bayrağın altında yaşamaq bir fəxrdir, qürurdur və bundan narazı qalmaq, bundan narahat olmaq gərək deyil. Və dövlətə işləmək, hökumətə işləmək bir şəxsə işləmək deyil. İnsanların təfəkküründə, stereotipində bu yaranıb ki, güya bir insan dövlətin maraqlarından çıxış edərsə, o hökumətin maraqlarına xidmət edir. Xeyr. Hökumətin maraqlarına xidmət etmək o deməkdir ki, məsələn, hansısa siyasi partiyanın, hakim siyasi partiyanın maraqlarından çıxış edəsən, müəyyən mənfəəti üçün, müəyyən vəzifə maraqları üçün sən o insanları müdafiə eləyəsən. Bir daha demək istəyirəm. Dövlət orqanlarımıza sızan hər hansı bir səlahiyyətli şəxsi tənqid etmək demokratiyanın tələblərindən biridir. Və dövlət orqanlarımızın törətdiyi nöqsanları dilə gətirmək də demokratiyanın, söz azadlığının ən üstün formasıdır. Ona görə də biz hər hansı bir ədalət tərəzimiz var ki, bu ədalət tərəzimizi hər zaman qorumağa çalışırıq. Və bir şey də deyim ki, dostlar, Abid Qafarovun yazdığı Andaluniya kitabı böyük mənada bu kitabı ümumiyyətlə insanlar son günlər ümumiyyətlə təbliğ etməkdən çəkinirlər və qorxurlar. Amma məndə belə bir qorxu hissi yoxdur. Çünki kompleksim yoxdur. O mənada ki, biz dövlətin maraqlarına, millətin və xalqın maraqlarına tamamilə xidmət edən və bu istiqamətdə çalışan təşkilatıq və biz heç bir halda konstitusiyaya zidd çağırışlar etmirik. Hər hansı bir anarxist çağırışlar etmirik. Abid bəylə biz telefon danışıqlarımız səmimi alınıb və dəfələrlə biz bu münasibətləri, demokratiya prinsiplərinin, demokratiya uğrunda apardığı mübarizənin və Avropada apardığı mübarizələrinin yaxın zamanlarda effektiv olacağını düşünürük və yaxından qarşıdan gələn parlament seçkiləri də bizi bu tətikləyəcək məsələdir. Ümidvarıq ki, 2020-ci ildəki kimi fəallıq və namizədlərin fəallığı görünəcək. Bilirsiniz ki, 2020-ci ildə Azərbaycanda iki siyasi blok, respublikaçılar və hərəkət bloku çox fəallıqla seçki kampaniyası həyata keçirdilər və çox təəssüf ki, bəzi şəxslər bu gün siyasi məhbuslardır. O insanlar arasında təbii ki, 3-cü Respublika platformasının təsisçiləri də oldu.
Çox təəssüf ki, o insanlar bu gün dörd divar arasındadırlar. Və bundan əlavə bu fəaliyyəti işıqlandıran və bu debatları təşkil edən medialarda fəaliyyətini bu gün onun nümayəndələri, media nümayəndələri bu gün dörd divar arasındadır. Bunlar arasında Əvəz Zeynallı, Ələsgər Məmmədli, Elnur Şükürov və yaxud Abzas Medianın gənc xanımları və təbii ki, Kanal 13-ün rəhbərliyi olan Əziz Orucu və Şamu bu gün siyasi məhbus siyasətindədir. Bu bizi təbii ki, Avropaya inteqrasiyamızı, prezidentimizin apardığı uğurlu Avropa ölkələri ilə iqtisadi əməkdaşlığımıza